Gülistan xanım, nənə də oldunuz. İllər Allah necə də gəldi keçdi. Zülfə xanımı da o vaxtlar tanıyanda nənə deyildi. Amma hər ikiniz boyunuzu alın ki, nənəsiniz. Nənə olmaq böyük şəhadətdir. Nənə olar, Allah. Kişinin sözünə baxanda gülməyim gəlir. Nənə. Nənə biraz ağ saçı olar, biraz nə bilim, yaşlı olar. Ana nənə deyir, xoşbəxtlik. İndi cavan nənələr. Ana deyir, ana deyir. Ana deyir, elə öyrətmişsiniz. Elə deyir, hərdən evdə qudam deyir ki, Aygülü, Aygülü, biz sinif yoldaşıyıq qudamla. Nəvəm o saat qayıdır nənəsinə ki, Gülü nədir? Gülü kimdir? Gülistan xanım Əliyeva. Bax, evimizdə belə balacalar böyüyür. Allah hamıya qismət eləsin. Tək qalırsınız, eşitdiyimə görə. Yox, uşaqlarla bir yerdəyim. Niyə ki? Bax, uşaqlar ayırmışsınız. Gedə bala o evin sənin, bu da mən. Yox, bütün günü. Gəlib gedərlər, amma tək qalırsınız. Yox, valla yox. Bütün günü sən. Oğlunuzla yaşayırsınız? Bəli, bir yerdəyik. Bir yerdə. Gəlinə baxansa, olansa. Bəli. Mən inanmıram. Yola gedəsiniz. Gəlin mənə baxsın da, mən yola baxıram. Əlbəttə. O de, nə dedi? Dedi, gəlin mənə baxsın, mən yola baxıram. Ay, bilirəm də. Bu devirdə elə bir devir yaşayırıq ki, gəlin qaynana ilə bir yerdə yaşamaz. Yox, mən, yox, zarafat bir yana, mən razıyam. Yox, bax, bir son verə bilərəm. Buyurun. Görən gəlinlə qaynana bir yerdə şəkili var Ramkada. Var mı doğrudan? Bizdə var, Ramkasız da var. Ha, kimi? Mənim qaynanamla şəkilim var. Doğrudan, bax, sən evlisən, qardaş Mətin. Var qaynananla şəkilin? Mikrofonu ver ona. Ha? Yoxdur. Çox qəşəng sual da bu sual. Burada evli olanlar kim var? Uşaqlar siz evlisiniz ha? Qaynanan şəklin var? Həri. Yaxşı yalanlar. Sabah gətirərsən. Valla çəkdirəm də yalan. Sabah. Yoxdur. Var qardaş? Ramkada. Ramkada. İmumi var. İkimiz yoxdur da. Sən evli deyilsən, sabah istəyəcəm ha. Valla onu gətirsə mən bir qonaqlıq boyun olurum. Yəni bunun şansı var. Amma təzə çəkdirməsin ha. Köhnə şəkildir qaynananla. Qucaqlaşıb çəkilmişsiniz yoxsa necə? Yan-yana belə durmuş. Ancaq Tova mənim şəkilim var. Kimi siz ha? Qaynana bir siz. Sabah istəyəcəm sizdən. Qardaş sizdə? Zahar bəy, Tova mənim şəkilim var. Doğrudan. Mənim şəkilim özdə. Qucaqlaşıb çəkilir. Elə qucaqlamışam. Allah. Nə olar? Siz qaynana dediniz ki, qaynana sənin düşmənindir. Elə bilirəm, ürəyimin bir parçasıdır. Qaynata ilə hələ şəkil çəkdirənlər də var. Gəlinlər.